O vaxtı deməli ermənilər böyük miqyaslı hücuma başladılar Şuşaya. Şuşaya böyük miqyaslı hücum oldu. Əvvəl artilleriya hazırlığı getdi. 7-sindən 8-sinə keçən gecə biz Daşaltı yolunda durduq. Sonra dedilər ki, biz Xankənd tərəfdən gəlmək istəyirlər. Biz qayıtdıq Xankənd tərəfə. Atışırdıq. Əcək hava açılırdı. Demək olar ki, açıldı, aydın görürdük. Baxırdım, Albert bir təvə baxırdı. Məndə komandir riski var. Bələ şeyini fırladırdım. Dedim ki, Alek, onu Alek də deyirdim çox vaxt. Hələm çox vaxt Alek deyirdim ona. Dedim, Alek, sağda nəsə qaraltı var deyən baxdıq. Dedim, desin, tank gəlir. Gördüm, dodan tankdır da bu gəlir. Olanın attığı, onun attığı bu, görba görünün attığı bizim üstümüzdən keçdi. Arxada tikili vardı. Dəydi tikiliyə, o daş parçalarda töküldü üstümüzə. Qışqırdım, dedim, Alek, burada, vurdular, ikincini vuracaq bizi. Dedi, narahat, o bir dənə belə xasiyyəti vardı. Çox belə təmkinli idi, çox belə sakit. Mənə qayıtdı, ağa, uşaqlar mənə də ağlava demir, ağa deyir. Ağa, narahat olma, təmiz Bakı ləhcəsini. Bir dənə knopka getdi. İndi görürüm, sakitçilidir, oradan da qara tüstü gəlir. İndi baxıram, deyirəm, Alek, nə oldu? Bunun üçün deyirdi, özü belə əlini, bunun üçün deyirdi, vurdum da, belə sakit, həbii ki, belə də olmalı idi də.